ata öldü, ana uşağı qoyub qaçdı. İki gəlin var idi, ikisi də qaçdı. Nənə baxırdı, nənə də 2 ildir ölübdü. Haradasan sən, ay daş ürəkli? 8 yaşlı Yusifin taleyi necə olacaq? 8 yaşı var, məktəbə də getmir. Aparaq ki, uşaqlar evinə yerləşdirir. Ana necə öz uşağını atıb gedir, ha? Bugün səni axtarıram da.